Rusiya sülhməramlı kontingenti Qarabağı tərk etsə də, onun izləri hələ də ölkəmizdə qalmaqdadır. RTV İctimai Televiziyaya istinadən xəbər verir ki, Xocalı aeroportunda Rus əsgərlərə məxsus gizli obyekt aşkarlanıb. Həmin obyekt Rus hərbiçilərin istirahət mərkəzi imiş. Görünür, onlar Azərbaycanda hələ uzun müddət qalacaqlarını düşündüklərinə görə özləri üçün bu cür istirahət məkanı düzəldiblər.